Hər kəs salamlıqlar. Bu günləri sizlərə internetdən pul qazana biləcəyiniz daha bir oyunu təqdim etmək istəyirəm. Bu oyunun məntiqi də digər oyunlarda olduğu kimi sadəcə reklam üzərində qurulmuş bir strategiyaya əsaslanmış olur. Yəni biz video baxıb, biz oyun oynayırıq, bu oyunun ərzində qabağımızda reklamlarsa, biz bu reklamlara baxdığımıza görə şirkətə pul gəlir, sonra isə şirkət bizi öz platformasında saxlamaq üçün bizə də pul ödəmiş olur. Yəni sadəcə məntiq budur, bu bunun üzərində gedən bir platformadır. Lakin bu oyunun içində bəzi promo kod var və yaxud da oyun daxili necə oynanılması lazımdır, bunu isə bu videoda göstərəcəm. Buna görə videonun sonuna kimi izləməlisiniz ki, bu cür şeyləri yəni bilmiş olasınız. Bundan sonra bildirim ki, mən bu video oyunu da, yəni xarici platformalardan tanışam. Əgər oyuna bir problem varsa, bunu yorumlarda bildirin ki, mən bunu xarici platformalarda bildirim. Sonra isə oyuna update gətirərək bunu düzəltmiş olsunlar. Yəni, oyun tam mənim öhdəliyim altında deyil ki, burada problem olarsa, bu mənim suçum olsun. Çünki mən də bunu digər videolardan görüb sizə təqdim eləmiş oluram ki, siz də bundan pul qazana biləsiniz. Yəni, günəlik olaraq 1, 2 və yaxud 100 dollar qazana bilərsiniz. Çox bəsit bir oyundur. Sadəcə biraz zaman ayırmaq lazımdır. İndi isə keçək oyunun çıxarış, yəni pulu göstərmişsə ki, yəni oyun həqiqətən ödəniş eləyir. Sonra isə oyunun videonun davamında sizə bu oyunu necə oynamaq lazımdır, onu göstərmiş olacağım. Getdik videonun davamına, kanalıma abunə olun, videoma like atın. Bu xarici mənbələrdən biridir. Gördüyünüz kimi 300 dolları və yaxud 275 dolları ödəniş eləyib. Digi Word Studio. Deməli, telefona daxil oldu. Telefona daxil olduqdan sonra bizim etməli olduğumuz tək bir şey bu Lovely Pet uygulamasının, yəni bu oyunu telefonumuza yükləməkdir. Bunu yükləmək üçün sadəcə biz Play Store-a daxil oluruq və yaxud da yerinə Lovely Pet yazırıq. Və beləcə bu tətbiqi yükləmiş oluruq. Sonra isə tətbiqə daxil olaq. Daxil olduqdan sonra burada 2 dənə quş var. Yəqin ki, bunları aktiv etmək lazımdır. Sonra isə login düyməsinə basırıq və burdan sizə uyğun olan bir Gmail hesabını seçirsiniz. Məsəl üçün mən birini seçirəm və beləcə oyuna daxil olmuş oluram. Oyuna daxil olan kimi, yəni indi isə bizim qabağımızda promo kod çıxır və bu promo kod yerinə siz nə yazırsınız ki, sizə əlavə bonus verirsin. J7NAWS J7NAWS kodunu yazırsınız və proceed basırsınız. Gördüyünüz kimi bizə 1000 coin verilmiş oldu. Burada bunu necə qazanmaq olar? Bunu göstərim. İlk öncə gördüyünüz kimi burada yazılıb ki, I am hungry, I want to eat a delicious food. Biz burada iti bəsləyirik və bizə bunun miqdarına pul vermiş oldular. Və iti bəsləndiyimiz zaman ərzində də burada reklamlar çıxır və bizə bu reklamlara baxdığımıza görə bizə pul verirlər. Və sonra isə bu pulu, yəni əslində şirkət qazanır, sonra da bu pulun müəyyən hissəsini bizə verir ki, biz bu proqramda qalaq və şirkət daimi olaraq bu reklamlardan pul qazanmış olsun. Bu sadə bir məntiqdir, bunu əvvəlki videoda izah eləmişdim. Bu videonun da linkini yuxarıdan tapa bilərsiniz. Nəsə keçdik oyunumuza. Deməli, ilk növbədə burada daxil oldu. Gördüyünüz kimi itimiz acıyıb. Acıdıq üçün nə etməliyik? Burada food düyməsinə basırıq. Food düyməsinə basdıqdan sonra biz gözləməliyik ki, gördüyünüz kimi bir reklam gəldi. Bu reklamın sayəsində şirkət pul qazandı. İndi isə burada X düyməsinə çıxacaq təbii ki. Deməli, bu reklama basdıqdan sonra biz biraz gözləyirik ki, burada ürəklər yığılsın. Sonra isə biz bu ürəklərin üzərinə basırıq və beləcə bunları coin olaraq vermiş oluruq. Məsələn, biz bu reklamı bağlayaq. İndi mən sizə hər şeyi detallı şəkildə göstərəcəm. Gördüyünüz kimi burada ürəklər çıxdı. Bu ürəkləri istəsəniz burada oturub bir-bir basa da bilərsiniz. Və yaxud da gözləyirsiniz ki, ürəklərin hamısı yığılsın, sonra da basa bilərsiniz. Gözləmirəm. Yəni siz gözlədiyinizdə burada ürəklər çıxmış olur. Amma sizə tövsiyə edirəm ki, siz məsəl üçün bunu qoydunuz. Qoyursunuz telefonu qırağa, gəlib görürsünüz ki, ürəklərin hamısı olub, sonra bir-bir basırsınız və telefonun üzərində çox vaxt keçirmirsiniz. Sadəcə qırağa olmaqla bu ürəkləri də toplaya bilərsiniz. Burada gördüyünüz kimi biz müəyyən bir elmas işlətdik ki, biz bu foodu asa bilərik. Məsəl üçün burada gördüyünüz elmasdan işlətdik. Bu elmas necə qazanmaq olar? Burada plus düyməsinə basırsınız. Və gördüyünüz kimi burada watch düyməsi var, bir də tasks var. Watch nədir? Biz videoya baxırıq, sonra isə bu videonun müqabilində bizə bir elmas vermiş olurlar. Məsəl üçün biz indi bir videoya baxalım. Və gördüyünüz kimi biz artıq bir elmas əldə etmiş olduq. Yəni burada elmas qazanmaq üçün sadəcə bir videolara baxmaq kifayətdir. İndi gördüyünüz kimi biz bir videoya baxdıq, elmas qazandıq və beləcə çoxlu sayda ürəklər də bura çıxmış olur. Biz bu ürəkləri çoxlu sayda tıklayırıq ki, bunlar bizə coin vermiş olur. Burada tapıqlı üzəri. Gördüyünüz kimi burada çoxlu sayda ürəklər olur və biz bunların hamısını tıklayaraq coin əldə edilmiş olur. Nəsə mən daha ürəkləri tamamlamıram, siz bunu özünüz tamamlayarsınız. Burada pul qazanmağın məntiqi sadəcə budur ki, biz burada çoxlu sayda reklama baxırıq və buna görə bizə pul vermiş olurlar. Burada başqa cür də qazanma metodları var, amma onlar çox önəmlidir. Sadəcə siz ki, bəsləyərək bunları qazana bilərsiniz. Burada pul necə çıxarmaq olar? Keçək buna. Gördüyünüz kimi burada redeem düyməsi var, yaşıl rəngdə verilmişdir bu hissə. Bunun üzərində F-i basırıq və gördüyünüz kimi 20.000 coin 2 dollar deməkdir, 50.000 və yaxud da burada 250.000 coin 25 dollar deməkdir. Bunların hamısı, yəni PayPal vasitəsilə əldə edilmiş olur. PayPal olanda Azərbaycana pul ötürmək çox rahat bir şəkildədir. Çünki artıq bu update olunub və Azərbaycanda da bu PayPal uygulaması işləmiş olur. Məsələn, biz indi buradan qayda arxaya gördüyünüz kimi 1028-dir bizdə coin sayı. Yəni biz burada bir dəfə düyməyə basıb sonrası bir dəfə video baxdıqda buradan çoxlu sayda ürəklər yəni burada dolmuş olur və bu ürəklərin sayəsində biz çoxlu sayda coin əldə edə bilərik. Hətta günə 10 minlərlə coin əldə etmək mümkündür və beləcə siz də çoxlu sayda pul əldə edə bilərsiniz. Yəni oyunumuz sadəcə bundan ibarətdir. Çox bəsit bir oyundur. Yəni mən bu oyunu yenidə xarici mənbələrdən aldığım üçün burada hər hansı bir sorun falan varsa bu çox da mənim öhdəliyimə düşmür çünki mən də bunu digər YouTube videolarından baxaraq əldə edib sizlərlə bölüşürəm ki, siz də bunu kimi oyunlardan pul qazana bilərsiniz.
Neyse videomuz bu kadar. Kanalıma abone olun. Videoma like atmayı unutmayın. Sağ olun. Sağ olun.